Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar. Mən sizə bu gün alman dilində əlifba dərsini izah edəcəm. Yəni əlifba eyni zamanda bildiyiniz kimi hərflər topluluğudur və həmin hərflərin verdiyi səsləri də biz fonetika sayəsində öyrənirik. Yəni fonetika səslər haqqında elm olduğunu biz bir daha bu dərsdə bilmiş olacağıq və indi isə gördüyünüz bu alman əlifbasının hərflərinin bir-bir verdiyi səsləri biz birlikdə səsləndirəcək və siz bu dərsimizdə əlifbada olan səslərin, yəni hamısını bir-bir öyrənmiş olacaqsınız. Baxırıq. A, B, C, D, E, F, G, H, I, J, K, L, M, N, O, P, Q, L, G səsidir, S, S, S də olsa Z səsi, əksər hallarda Z səsi olacaq, əksər deyəndə ümumiyyətlə Z səsi və yaxud da Ş səsi var bunun, Z səsi var və yaxud da S səsi var ki, bunları biz qarşıdakı dərslərdə, daha doğrusu qarşıdakı hissələrdə biz öyrənmiş olacaq. T, sonra gəlir T, daha doğrusu U, F, V, X, gəlirik Y, C, E, Ö, Ü, Estet. Estet deyəndə bu nədir? Qoşa S, yəni sərt S səsini verəcək. Sərt S səsini vermiş olacaq. İndi isə gəlirik onların bir-bir nümunələrinə. Gördüyümüz bu dərsdə biz, daha doğrusu bu hissələrdə isə biz bir-bir hərflərin çatdığı səsləri öyrənmiş olacaq. Gördüyünüz A səsidir, yəni Apfel, alma, Apfel, alma. Sonra gəlirik Berg, dağ, Berg, dağ. Bu C səsidir, gördüyünüz kimi qabaqda yazmışıq. Celsius, Celsius, Celsi. Amma ingilis dilindən keçmiş bu sözdə biz nə görürük? Comic, yəni comic, gülməli, comic, gülməli. Burada da gəlir, görürük ki, D hərfi eyni ilə D səsini verir. Dolf. Bu R səsini mən burada R üçün yazmışam. Yəni, bizim dilimizdəki R səsi alman dilində R səsini verir. Dolf. Kənd. Dolf. Kənd olacaq. Və digər hərflərimizə baxırıq. Hərf birləşmələrinə doğru hərflərimizə baxırıq. Gördüyümüz kimi burada E hərfi var. Elf. Eləcə 11. Elf. 11, gut, yaxşı, gut, yaxşı, amma oğanje, narıncı, oğanje, narıncı, oğanje, narıncı. Burada da görürük, h hərfi, h hərfi, yəni halo, salam, halo, salam. Bu, i hərfini burada qızartmışam, yəni söhbət i hərfindən gedir, digər hərf birləşmələrindən hərfdən getmir. Gördüyünüz, şina, şina. Şina dedik, Çin. Adətən biz bilirik ki, açıq hecalarda müəyyən yerdə saitlər uzun oxunacaq, qapalı hecalarda isə qısa oxunur. Bu Şina deyəndə onun üçün uzadırıq ki, Şina, yəni uzatdı burada hərfi. Şina, yəni Çin dedik. İndi isə gəlirik burada Yot hərfimizə. Yot hərfi ingilis dilində, daha üzrəm, alman dilində yıl səsini verir. Juni, Juli. Sonra başqa sözlər də deyə bilərik. Juni, Juli, yoga və s. bu haqda işlətmək olar. Juni deyəndə iyun aydı. Amma jurnalist sözündə jurnalist. Jurnalist, yəni jurnalist deməkdir. Və bizim gördüyümüz Q hərfidir, amma nə tərsəslənəcək? Q, common, common gəlmək, common gəlmək, common gəlmək, K hərfidir bu, bir növ, common gəlmək dedik. Gördüyünüz kimi, L hərfi də eyni ilə L səsini verir. Lövə, erkək şir, lövə, erkək şir. Və digər hərflərimizə gəlirik. Mund, ağız, mund. Ağız, M səsini verir olduğu kimi. Nəfə, qardaşoğlu, bacıoğlu. Nəfə, qardaşoğlu, bacıoğlu. Opa, baba. Opa, baba. Burada O-ya görə vermişik. Burada isə P-ya görə vermişik.
Ofa yine baba oldu. Gördüğümüz kimi ne oldu? Ov olduğu kimi seslendi. Pı da olduğu kimi seslenmiş oldu. İndi ise diğer hisselerimize başlayırız. Daha doğrusu devam edirik. Q harfi var. Daha doğrusu Q harfi de bu. Kualitet. Kualitet nerede? Keyfiyet. Kualitet, keyfiyet. İndi ise baxırıq. R harfidir. Yani R dediğimiz L. Yani got. Got. Kırmızı. Got. Kırmızıdır. Bu Z sesini verir. Zon. Oğul. Zon. Oğul. Ama belə hallarda, ist şəkilsində vesaire belə kapalı sözlərdə, kapalı hisselerden səslənəcək. İst. Adətən ist şəkilsi ist olduğu kimi oxunacaq. İndi isə gəlirik burada t səsimizə baxırıq. Elə olduğu kimi t kimi tələffüz olunur. Got, yəni qırmızı. Got, qırmızı oldu burada. Və gəlirik u səsimizə, u hərfimizə daha doğrusu. U necə səslənir? Buna baxırıq. Universitet. Universitet. Nədir? Universitet. Universitet. Universitet, universitet. F hərfimiz Alman dilində f kimi tələffüz olunur, yəni f. Yəni bizim Azərbaycan dilində tutaq ki, fikrət sözünü və vəsairə familiya sözünü və vəsairə bir söz demək olar ki, həmin halda biz həmin o səs necə səslənirsə, bizim Azərbaycan dilimizdəki v hərfi Alman dilinin f-sudur, yəni f kimi tələffüz olunur. Vater. For, məsələn əvvəl. Form, məsələn, dandan və ya da haqqında və vəsairə deyə bilərik. Burada isə V hərfidir. Bu, ingilis dilinin W-sudur. Bunu biz necə tələffüz edirik? V, wunderbar, əla, gözəl. Wunderbar, əla, gözəl. Sonra gəlirik X hərfimizi. Bu, ksilofon sözü ingilis dilində zaylafon oxunsa da, bu, Alman dilində ksilofondur. Ksilofon, yəni ksilofon nədir? Ksilofon. Çalgı aletidir. Y harfimiz dediğimiz kimi elə y kimi tələffüz olunacaq. Egypten. Egypten. Egypten dedik. Misirli. Egypten. Misirlidir. Və olduğu kimi tələffüz olundu. T harfimiz Azərbaycan dilinin Z hərfi olan bu hərf, bu işarə Alman dilində T kimi tələffüz olunur. Yəni, sen, on, sen, on. Və hərflər gəlirik umlauta. Umlaut hərfləri bunlardır. E, ö, ü. Umlaut nədir? Gördüyünüz bu şərti işarənin adı umlaut adlanır. Və biz A-nın, O-nun, U-nun üzərinə iki nöqtə qoymaqla bunlarda səs fərqliyi yaradırıq. Bu iki hərf bizə tanışdı. Çox təbii ki, ö, ü səsləri bizdə də var. Yəni, O-nun üzərinə iki nöqtə qoymaqla, U-nun üzərinə iki nöqtə qoymaqla ö, ü səslərini biz də alırıq. Amma belə bir şərti işarəmiz yoxdur. E, yəni olacaq. Alman sözü bilirsiniz ki, daha doğrusu umlaut qəbul etməklə cəmlənən sözlərdəndir. Äpfel, yəni alma, almalar. Äpfel oldu. Apfel alma, äpfel almalar. Və bu Avstriya sözü Österreich. Österreich, yəni Avstriya. Österreich, Avstriya. Burada isə Übung, Übung çalışma. Übung çalışma və beta kimi yazılan, gördüyünüz bu betaya oxşayan şərti işarə Alman dilində sərt s səsi verir. Yəni qoşa s səsi, sərt s səsi verir. Das deyirik. Das, yəni ki mənasında. Və biz bunu həm bu formada yaza bilirik. Yəni ki sözünü həm bu formada yaza bilirik, həm də bu formada yaza bilirik. Yəni istəsək hər hansı bir sözdə das bu beta işarəsini yaza bilərik. İstəsək də qoşa s ilə yaza bilərik ki, heç bir fərqi yoxdur. Yəni eyni səslənmədir. İndi isə gəlirik, nədir bu? Buxtabın kombinasiyon. Buxtabın kombinasiyon nədir? Hərf birləşmələri.
Vokşların kombinasiyonda biz neyləyəcəyik? Bir neçə hərfin birləşərək başqa fərqli bir səs çıxartması haqqında öyrənmiş olacağıq. Baxırıq. CH nə olacaq? X kimi tələffüz olunacaq. Amma burada CH X kimi, yəni yumuşaq X kimi tələffüz olunacaq. X deyəndə bu nə X-dır, nə də X-dır, nə də Ç-dır. Bir növ X dedik. Yumuşaq X səsini verir. Nə zaman baş verir? Bu o zaman baş verir ki, qalın səslərdən sonra, qalın saitlərdən sonra CH hərf birləşməsi X kimi, incə saitlərdən sonra isə X kimi tələffüz olunur. Bux, iş. Bux, iş. Yəni kitab və yaxud da mən. Amma burada bir dənə sözümüz var ki, xor sözümüzdə isə K kimi tələffüz olunur. Ko. Ko. Yəni xor burada ko deyə tələffüz olunur. Bir daha sözümüz var. Çin sözü burada CH hərf birləşməsi necə tələffüz olunacaq? Şina. Yəni şina Çin kimi daha doğrusu şina olaraq tələffüz olunur. Çin sözü alman dilində şina tələffüz olunur və CH hərf birləşməsi bir dənə burada da nə səs verir? Ş səsi verir ki, bu tip sözlərimiz çox azdır. Və gəlir indi S CH hərf birləşməsinə. S CH hərf birləşməsi alman dilində ş səsini verir. Şule məktəb. Şule məktəb. Şule məktəb oldu və daha digər hərf birləşmələrimizə baxırıq. Görürük burada C S T S C H T S C H hərf birləşməsi bir dənə ç səsini verir. Deutsch almanca Deutsch almanca. Və biz bilirik Çexiş desək məsələn Çexiya, Çexcə desək və s. tapmaq olar bu haqqda. N hərf birləşməsi necə olacaq? Endung olacaq. Elə N kimi tələffüz olunacaq. Amma bu söz sonlarına gələndə isə N kimi tələffüz olunur. Yəni machen. Machen etmək. Machen nə deməkdir? Etmək. Və studieren gördüyünüz kimi burada da bir hərf birləşməmiz var. Eyni hərf birləşməmiz studieren, yəni nədir? Oxumaq və yaxud da təhsil almaq. İ e hərf birləşməsi zamanında e hərfi düşər, amma e uzanır. Studieren, studieren oxumaq, studieren oxumaq və yaxud da təhsil almaq mənasında istifadə edilir. İndi isə gəlirik ST hərf birləşməmizə. ST hərf birləşməmiz adətən söz əvvəllərində, yəni sözün kökü, yəni sadə sözün deyək də bəzən umsteigen ola bilər. Yəni şəkilçidir, amma steigen nədir? Kökdür. Umsteigen də belə, yəni şəkilçi olsa belə, yenə də biz onu steigen-ı sözün kökü saydığımıza görə orada ş kimi tələffüz olunacaq. Və söz ortalarında və söz sonlarında st kimi oxunacaq, sp kimi oxunacaq. Amma söz əvvəllərində birinci heyecanla başında deyəndə, sözün lap başında deyəndə necə oxunacaq? Şp və yaxud da şt kimi tələffüz olunacaq. Baxırıq burada nümunələrimizə. Sprechen. Sprechen nədir? Danışmaq. Sprechen danışmaq. Stehen durmaq. Stehen durmaq. Dayanmaq. Burada bir şey də qeyd etmək istəyirəm. H hərfini biz burada demək olar ki, verməmişik. Amma burada bunu demək lazımdır ki, H hərfi məsələn bildiyimiz kimi eləcə məsələn necə deyərlər? Ortala saitlərdən sonra gələrsə H hərfi oxunmaz. H hərfi oxunmaz, amma qalan hallarda him, məsəl üçün onu ona deyəndə him olacaq. Daha doğrusu i ilə daha doğrusu dedik və vaxtda və s. nümunələr deyə bilərik. Bu biraz ingilis dilini qarışdırdıq. Amma burada nə deyəcəyik? Stehen deyək. Stehen nədir? Stehen durmaq, dayanmaq. Amma qalan hallarda h necə oxunur? Elə h kimi tələffüz olunacaq. Heç bir problemimiz də olmayacaq. Məsəl üçün house deyə bilərik buna nümunə olaraq. House nədir? Evdir. Onun üçün də biz burada stehen deyirik. N-i oxuyuruq, h-ni oxumuruq. Amma house sözündə nə deyirik? H tələffüz olunur. Yəni Azərbaycan dilinin eyni ilə, məsəl üçün hündür sözündəki h eyni zamanda alman dilində də
House sözündə evdə, to house deyəndə evə, evdə daha doğrusu işlədə bilərik. Və məsələ, indi isə gəlirik burada st hərfləşməsi söz sonunda necə gəldi? Eləcə st kimi Azərbaycan dilində olduğu kimi tələffüz olundu. Və traktorist, yəni bunu tələffüz eləmədik, traktorist demək istəyirəm. Və gəlirik digər hərfləşmələrimizə. Burada gördüyünüz kimi p f hərfləşməsi olduğu kimi pferd at pferd attı, yəni pferd at kimi tələffüz, daha doğrusu attı və olduğu kimi tələffüz olunur və burada nə olur? R dediyimiz r olaraq tələffüz olunur. Pferd. Və yaxud da PH hərf birləşməsi, PH hərf birləşməsi necə tələffüz olunacaq? F kimi, ingilis dilisinin PH hərf birləşməsi kimi. Burada da fonetik deyəcəksiniz. Fonetik, fonetika. TH hərf birləşməsi, teater. Bu zaman H hərfi burada tələffüz olunmur, teater. Teater, daha doğrusu üzr istəyirəm. Teater, teater. Yəni, teater deməkdir. Və SK hərf birləşməsi k kimi tələffüz olunur. Şok deyirik. Şok deyəcəksiniz. Və ə-ğ hərf birləşməsi elə ə-ğ kimi tələffüz olunur. Ə-fağın. Ə-fağın. Xəbər, məlumat. Ə-fağın. Xəbər, məlumat. Amma söz sonlarında isə a kimi tələffüz olunur. Zupa. Zupa. Nə deməkdir? Super, əla, zupa. Yəni, sonda tələffüz olunmuş oldu. Diftonglarımıza gəlirik. Diftonglarımız A-İ hərf birləşməsi. Diftong nədir ümumiyyətlə? İki saitin birləşərək bir səs yaratmasına biz nə deyirik? Daha doğrusu iki saitdir, amma bir hecadır. İki səslidir, amma bir heca kimi başa düşülür. May deyəndə may. Ay deyəndə yumurta. E-İ hərf birləşməsi demək istəyirəm ki, A-İ kimi tələffüz olunur. A-İ hərf birləşməsi ilə A-İ kimi tələffüz olunur. May, A-E, yəni may, yumurta, daha doğrusu üzr istəyirəm, may, may, ay, yumurta kimi tələffüz olunur. Daha doğrusu başa düşüldü. A-U hərf birləşməsi eləcə A-U kimi tələffüz olunur. A-U, həmçinin, A-U, həmçinin. E-U hərf birləşməsi O-İ kimi tələffüz olunur. O-İ-Qo, Avro, O-İ-Qo, Avro. E-U hərf birləşməsi də burada eyni ilə necə tələffüz olundu? O-İ kimi. O-İ-Qın, gözlər. O-İ-Qın, gözlər. İ-E hərf birləşməsi necə tələffüz olunur? Bir hərf birləşməsini də bunu vermişdik. Bu necə tələffüz olundu dedik. Uzun İ kimi. Bu zaman nə olur? E düşür, İ uzanır. Zi, onlar. Zi, onlar. Və s. buna dair nümunələr vermək olar. İndi isə nümunə cümlələrimizə baxırıq və burada, dediyim kimi, H hərfini dərsin ortasında unutmuşam yazmağı, amma buradakı dərslərdə isə bu nümunələr içərisində H hərfini sizə izah etmiş olacağım eyni zamanda. İş mahe mayne hausafqabe. İş mahe mayne hausafqabe. Gördüyünüz kimi, H hərfi elə olduğu kimi hausafqabe nə oldu? Tələffüz olundu. Mən ev tapşırıqlarımı edirəm. Berichtensi über ihre Heimatland. Berichten Sie über Ihre Heimatland. Üzr istəyirəm, bu sual cümləsi deyil. Siz ölkəniz haqqında, öz ölkəniz haqqında nəyin məlumat verin. Gördüyünüz kimi burada H səsi oxunmadı. İğə dedik. İğə Heimatland. İğə Heimatland. Burada H tələffüz olundu, amma burada isə tələffüz olunmadı. Özündən əvvəl gələn saiti uzatmış oldu. Berichten Sie über Ihre Heimatland. Ölkəniz haqqında məlumat verin. Was möchtest du machen? Nə etmək istəyirsiniz? Was möchtest du machen? Was möchtest du machen? Ş, x. Gördüyünüz kimi ö incə səsdir, a qalın səsdir. Ona görə də biz nə dedik? Burada möchten dedik, ş dedik, amma burada machen dedik, qalın dedik. Yəni er hat eine Schwester. Er hat eine Schwester. Onun bir bacısı var. Burada da h gördüyünüz kimi olduğu kimi tələffüz olundu. Ich fahre nach Berlin um dort zu arbeiten. Mən Berlinə orada işləmək üçün gedirəm. Ich fahre nach Berlin
um dort zu arbeiten. Ich mach. Gördüyünüz kimi ş, x deyə səsləndi. Çünki incə səsdir, nədir? A qalın səsdir. Və mən Berlinə orada işləmək üçün gedirəm. İndi isə digər nümunəmizə baxırıq. Er kommt nicht in die Schule, weil er krank ist. Er kommt nicht in die Schule, weil er krank ist. O məktəbə gəlmir, çünki o xəstədir. Meine Mutter mag in den Park spazieren gehen. Mənim anam parkda gəzməyi xoşlayır. Meine Mutter mag in den Park spazieren gehen. Mənim anam parkda gəzməyi xoşlayır. Er muss mich anrufen. Er muss mich anrufen. O mənə zəng etməlidir. Wir wollen nach Deutschland mit dem Flugzeug fliegen. Biz Almaniyaya təyyarə ilə uçmaq istəyirik. Wir wollen nach Deutschland mit dem Flugzeug fliegen. Biz Almaniyaya təyyarə ilə uçmaq istəyirik. Meine Mutter ist die Lehrerin. Meine Mutter ist die Lehrerin. Mənim anam müəllimədir və s. Burada inşallah baxırıq. Deine Schwestern warten auf dich zu Hause. Sənin bacıların səni evdə gözləyirlər. Wie geht es dir? Necəsən? Wie geht es dir? Dir, deyirik, dir. Burada boğaza çəkirik. Hast du etwas zu essen? Hast du etwas zu essen? Sən yeməyə nəyinsə var mı? Hast du etwas zu essen? Ich komme aus China und singe im Chor. Mən Çindən gəlirəm və ya da Çinliyəm və xorda oxuyuram. Və s. Bugünkü dərsimiz haqqında bu qədər. Dinlədiyinizə görə bir daha təşəkkür edirəm. Abunə olmağı da unutmayın. Sağ olun.